Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Ve harramna aleyhil merazi'a min qabli. Fekalet hal edullukum ala ahli beytin yekfulunahu lekum ve hum lehu nasihun. Söhbetimiz yetişdi bu ayəyə, 12-ci ayəyə ki, Həzrəti Musanın anası haqqında Allah Taala başladı söhbət eləməyə, onun əhvalatından bəyan elədi və nəql olundu ki, Həzrəti Musanın anası Musanın bacısını yolladı uşağın dalıyca. Yolladı uşağın dalıyca ki, bu uşağın izinə düş və bu uşağın aqibətindən agah ol, xəbərdar ol ki, gör bu uşaq axırı nə olacaq. Bunu Allah Taala danışandan sonra bu oxuduğumuz ayədə Allah Taala yenə də Həzrəti Musadan söhbəti açır. Yenə də Allah Taala bu ayədə öz iradəsinin qələbə çaldığını nümayiş elətdirir. Allah Taala bəyan elə və hərrəmnə aleyhəl məqazi'a min qəbli. Musanın anası gəlməyənə icən bütün anaların südünü biz bu uşağa haram elədik. Yəni, belə elədik ki, bu uşaq heç bir ananın döşünü almasın. Heç bir anadan süd əmməsin. Bunu biz elədik, hərrəmna, biz elədik. Firon ki, o əzəməti ilə, o güc, qudret, o iqtidarı ilə nümayiş eləyir ki, bir dənə uşağın süd verməkdən, bir dənə uşağı yedizdirməkdən belə acizdir. O iddianın sahibi ki, ənə rəbbukumul əla iddiası eləyir, o dəmdəsgahlar, o təşkilatlar, o hakimiyyət, o qüdrətlər, iqtidar hamısı Allah Taala ovucunu açır bir dənə balaca bu uşağın süd yeməməzliyi ilə. Sən ki, bu cürünə iddia sahibisən, amma bir dənə uşağın yeməyini təmin eləməkdən belə acizsən. Allah Taala bunu sübut eləyir. Hamı yığıldı, əl-ələ verdi ki, bu uşağı yedizdirsinlər, bu uşağı əmizdirsinlər, analar, süd olan analar gətirdilər. Amma biz icazə vermədik. Bizim icazəmiz olmadan hətta bir dənə süd əmər, uşaq belə ana döşündən süd əmə bilməz. Gəlir bizim icazəmiz olsun. Gör, nə qədənə Allah Taala yenə də öz gücünü nümayiş elətdirir bu ayədə də. Ki, həqiqətən də dünyada Allahlığı eləyən, dünyada həqiqi hökm sahibi Allah Taalanın özüdür. Yerdə qalan hər kim hər nə eləyirsə, bizim icazəmizlədir. Əgər bizim icazəmiz olmasaydı, bizim iznimiz olmasa, hətta bir dənə süd əmək uşaq belə ana döşündən süd əmə bilməzdi. Başqa bir mətləb ki, burada da yenə də diqqət olunmalıdır, o da Həzrəti Musanın bacısının zirəkliyidir. Görürsən ki, Allah Taala Həzrəti Musanın bacısının dilindən buyurdu ki, həl ədullukum ələ əhli beytin. Demir, mən o uşağın anasını tanıyıram. Bəyan eləyir ki, mən bir dənə ailə, yəni naməlum, bir dənə ünvansız ailəni göstərməyi istəyir. Eləyə də bilərdi ki, gəlib düşün, ehtiyatsızlıq eləsin və düşün ki, mən o uşağın anasını tanıyıram. Amma çox zirəkliklə, çox dəqiq bəyan eləyir ki, mən bir dənə ailə tanıyıram. Nəsəsini siz tapmışsınız, gətirmişsiniz, amma siz tapdıqlarınız nəticə vermədi. Siz tapdıqlarınız sizin işinizə yaramadı. Amma həmin o siz tapdığınız ailələrdən birini də naməlum ünvanla, birini də mən tanıyıram ki, əgər istəsəz, mən onu gedib xahiş eləyib, mən onu sizin üçün gətirə bilirəm. Bu gör nə qədər zirəklikdir bu. İnsan gör nə qədər öz ətraf mühiti ilə, öz danışıqlarında və kəlmə seçimində dəqiq olmalıdır, zirəkliklə olmalıdır ki, insanın ovucu başqasının yanında açılmaya, dəqiq hədəfi nişan ala bilə. Çox bizim üçün bu ibrətli bir məqamdır. Həzrəti Musanın bacısı demir süd verən ana ki, tapım gəlsin, sizin üçün bu uşağa süd versin. Ondan daha böyüyünü deyir, daha ətraflı. Deyir, mən elə bir ailəni tanıyıram ki, o eləyə bilə qayığı keçlik eləsin. Yəni, bir dənə uşağa təkcə yemək məsələsi döyür, təkcə bu maddi
yemək ilə bunun təlim təqviyyəsi ilə məşğul olmaq kifayət deyil. Təkcə yemək hər şeyi həll eləmir. Bəlkə ona qayğıkeş lazımdır ki, qayğıkeşliyini eləsin və onun içində təbiidir ki, yemək də olacaq. Əsas uşağın ehtiyacları bu qayğıkeşlikdəndir. Onun başının üstündə dayanan valideynlər gəlir qayğıkeş ola. O həqiqi məhəbbət olmalıdır. Anabalalıq, valideyn, övlad məhəbbəti insanların hakim olmalıdır ki, uşağın ən böyük ehtiyacı da məsələ bundadır. Evdə uşaq atanın məhəbbətini hiss eləsə, atanın məhəbbətindən insan uşaq doysa və bunu kifayət qədər əldə eləsə, bu uşaq çölə çıxanda, bayırda artıq məhəbbət dalıcan olmayacaq. Məhəbbət boşluğunu küçədə doldurmaq niyyətində olmayacaq. Evdə əgər bu məhəbbəti düzgün cavablandırsa, düzgün cavab ala bildisə, bu küçədə də o məhəbbətini axtarmayacaq. Əgər küçədə məhəbbət axtarılırsa, bunun ən böyük səbəbi budur ki, bu uşaq vaxtında o məhəbbətlə düzgün qidalanmayıb. Məhəbbət istədiyi qədər məhəbbət ala bilməyib. Həzrət Musanın bacısı da bu cür nə məsələyə işarə eləyir. Demir təkcə, mən elə bir xanımı sizə göstərə bilirəm ki, o xanım gəlib sizin istədiyiniz uşağa süt versin. Yox, süddən də daha böyük. Yəkfulunəhu ləkum. O, elə bir mən ailə tanıyıram ki, o qayğıkeş olacaq sizin üçün. Həqiqətən də can yandıracaq. Həqiqətən də məhəbbətlə və hum ləhum nasihun xeyrxah olacaq. Həqiqətən də sizin bu və bu uşağın yaxşılığını istəyən olacaq. Mən belə bir xanım tanıyıram. Allah Taala'dan istəyir inşallah Allah Taala bizi Əhl-i Beyt əleyhimussalatu vəssalamın marifindən uzaq salmasın inşallah.